Tanınmış Türkiyəli aktyor Oktay Kaynarca yerli mediyaya maraqlı açıqlama verib, belə ki, o, televiziya kanallarının birində müsahibəsində Azərbaycanı qəribə yer adlandırıb. Üstəlik, o, Azərbaycanda millət vəkili olacağını deyib. Stat, Azərbaycan mənim üçün qəribə yerdir. İnstagramda ən çox izlədiyim şəhərlər sırasında Bakı 3-cü yerdədir. Çox qəribədir. Məni özlərindən biri kimi görürlər. Bir müddət sonra mən də öyrəşdim. Dedim ki, gəlib orada millət vəkili olacağam. Bu, çox dəyərlidir. Aktyor ifadə edib.